Ölkədə aparılan struktur islahatları nəticəsində vətəndaşların işsiz qalmasına imkan verilməyəcək. Məsələ dövlət başçısının diqqət mərkəzində saxlanılır. Prezident İlham Əliyevin göstərişi ilə ölkədə aparılan struktur islahatları idarəçilikdə optimallaşma ilə yanaşı dövlət büdcəsinə qənaəti təmin edəcək. İslahatlar nəticəsində ləğv edilən qurumlarda çalışan vətəndaşların işlə təmin edilməsi sahəsində isə narahatçılığa ehtiyac yoxdur. Dövlət başçısı məsələni diqqət mərkəzində saxlayır və həmin şəxslərin hüquqlarının qorunacağına təminat verir. Mövcud strukturlarda ixtisar olunan strukturlarda çalışan vətəndaşlar işlə təmin olunacaqlar. Kənd təsərrüfatında heç bir ixtisar gözlənilmir. Və digər strukturlara da tapşırılıb ki, struktur islahatları ixtisarlara gətirib çıxarmasın. Yəni bu məsələlərdə, bu xidmətlərdə, agentliklərdə çalışan vətəndaşlar bilsinlər ki, onların məşğulluğu daim diqqət mərkəzindədir. Məsələ 1-ci vitse-prezident Mehriban Əliyevanın da diqqətindədir. Belə ki, Mehriban Əliyeva 2018-ci il iyulun 3-də Mincəsevir şəhərindəki istilik elektrik stansiyasında baş verən qəzadan sonra vəzifədən uzaqlaşdırılan işçilərin əmək hüquqlarının bərpa olunması şərti ilə operativ həllinə və onların müvafiq işlə təmin olunmasına dair göstəriş verib. Tədbirlər bununla yekunlaşmır. Baş nazirin müavini Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədov YAP Gənclər Birliyi tərəfindən keçirilən Sosial Şəbəkələr və Müasir Gənclik adlı konfransda struktur islahatlarının heç bir halda işçilərin ixtisar edilməsini nəzərdə tutmadığını və buna yol verilməyəcəyini bildirib. Birinci vitse-prezident Mehriba xanımın təşəbbüsü də elə bundan xəbər verir. Bu, ondan xəbər verir ki, bu islahatların aparılmasında məqsəd işçiləri ixtisara salmaq deyil. Söhbət işçilərin malik olduğu qüvvələrdən, enerjidən daha səmərəli şəkildə istifadə etməkdən gedir. Ayrı-ayrı dövlət qurumlarının və strukturların fəaliyyətinin effektlik dərəcəsinin artırılmasından gedir. Bu qurumlarda birləşmiş insanların ümumi işin aparılmasına verə biləcəkləri töhfənin artırılmasından gedir. İnsanların ixtisara salınmasından yox. Ümumiyyətlə, bütün dövlət qurumlarına vəzifəsini itirən vətəndaşların işlə təmin edilməsi tapşırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi əhalinin işlə təminatını asanlaşdırmaq məqsədi ilə yeni sistem hazırlayıb. Bu sistem imkan verəcək ki, işə götürənlərin bütün vakansiyalarını orada yerləşdirsin. Araz Xan, Agül Həmidova, ITV Xəbər.